Rio-de-Janeiro'da keçirilən 31-ci yay olimpiyonlarında Yunan-Roma güləşi üzrə yarışlarda bürünc medal qazanan Rəsul Çunayev, avqustun 26-sında doğulub boya başa çatdığı Balakəndə böyük coşqu ilə qarşılanıb. Rəsul Çunayev Rio-ya qızıl medal üçün getdiyini, lakin qazandığı bürünc medalın da onun üçün çox qiymətli olduğunu vurgulayıb. Onu dəstəkləyən hər kəsə minnətdarlığını bildirib. Mən çalışacağım ki, bu bürünc medalı yiyəcək yarışlarda qızıl medalla əvəz edim. Mən gördüm ki, orada 3-4 dəfə olimpiyada iştirak edən insanları, hansı ki 5-6 dəfə dünya çempionu olmuşlar, oturub ağlayırdılar. Deyir ki, bu 5 dənə medal, qızıl medal verərəm mən 1 dənə olimpiyadanın bürüncünə. Yəni, mən şükür edirəm ki, bu gündə ən azında bürünc medalım var və gələcək yarışlarda bu nailiyyətləri yüksək səviyyədə davam etdirəcəm. Xatırladaq ki, Rəsul Çunayev 1991-ci ildə Balakən şəhərində anadan olub. O, 2015-ci ildə Las Vegasda keçirilən dünya çempionatında qızıl medal qazanıb. Avropa çempionatının qızıl və gümüş mükafatçısı olan Rəsul Çunayev həm də ötən il Bakıda keçirilən 1-ci Avropa oyunlarının qızıl mükafatçısıdır. 1-ci Avropa oyunlarında qazandığı yüksək nailiyyətlərə və Azərbaycan idmanının inkişafında xidmətlərinə görə Rəsul Çunayev Azərbaycan prezidenti İlham Əliyevin sərəncamı ilə şöhrət ordeni ilə təltif edilib. Lamiya Mustafayeva, Mustafa Dadaşov, Elmin Laçınov, Azərtac, Balakən.